Artıq Xocalı soyqırımından 28 il ötür. Beynəlxalq təşkilatlar bu soyqırımı tanıyıb, bir neçə dövlət bu soyqırımı tanıyıb. Mən istəyərdim siz bir şərh verərdiniz. Bu soyqırım nəyin nəticəsində oldu? Kimlər tərəfindən törədildi? Və bu soyqırımı Azərbaycan dünyada daha təbliğ edə bilirmi? Yəni yetərincə qədər. Bir mənalı şəkildə Xocalı soyqırımından bağlı hər kəs qəbul etməlidir, bilməlidir ki, bu ermənilərin törətdikləri dəhşətli bir cinayətdir. Hərdən bizə deyirlər ki, ermənilər bu cinayətin indi də ağrısını çəkirlər. Amma ermənilər o vaxta fikirləşirlər ki, bu cinayəti törədirlər və bu onların mövqeyini dünyada beynəlxalq təşkilatların qarşısında mövqeləri mənfi təsir göstərəcəkdir. Yəni, açıq-aydın bir terror aktıdır. Açıq-aydın hərbi cinayətdir. Amma burada söhbət ondan gedir ki, ermənilərin Qarabağ müharibəsinin gedişinə törətdikləri bütün qətliamlar, bütün soyqırımlar, bütün faciəli hadisələr məqsəd yönlə həyata keçirilirdi. Sumqayıtda da eyni dərəcədə onlar həmin hərəkəti törətdilər Sumqayıtda. Bakıda da 90-cı ilin yanvar ayında ermənilərin birbaşa əli ilə, yəni SSR-in keçmiş KGB-sinin DTK-sının rəhbəri Kriçkov da etiraf eləmişdi ki, bu SSR-i xüsusi xidmət orqanları tərəfindən təşkil olunmuşdu. Bakıdakı qırğınlar da, Sumqayıtdakı qırğınlar da və eyni zamanda mən hesab edirəm ki, həmin dövrdə bu qırğınların törədilməsinin içərisində SSR dövründə orqanlarda rəhbər vəzifədə işləyən ermənilər də çoxdur. Müəyyən erməni mərkəzlərindən sifariş alırdılar. 100% əmin ola bilərsiniz ki, ermənilər həmin mərkəzlər vasitəsilə SSR-nin xüsusi xidmət orqanlarının əli ilə bu məsələni törətmişdilər. Eyni zamanda Xocalını da həmin qaydada törətmişdilər və bilərəkdən törətmişdilər və bunun da hamısında qarşısında o məqsəd dayanırdı ki, bu proses qarşısı alınmaz və geri dönməz bir xarakter alsın. Yəni, bilirsiniz ki, 1988-ci ildən ən azından 92-ci ilin fevralına qədər, hətta mən deyərdim ki, 92-ci ilin may ayına qədər bu prosesin qarşısını almaq üçün, dayandırmaq üçün bir neçə dəfə ciddi cəhd olunmuşdu. O cəhdlərin hamısı məsələni dondurur və ermənilər məqsədlərinə çatmırdılar. Məsələ dayanırdı. Azərbaycanla Ermənistan arasındakı bu qarşılığı dayanırdı. Amma ermənilərə o sərf eləmirdi. Ona görə də hər dəfə hansısa bir cəhd, hansısa bir təşəbbüs, istər Rusiya ilə Qazaxıstanın elədiyi təşəbbüs, bilirsiniz ki, vertolyotun vurulması ilə pozuldu, istər İranla Türkiyənin elədiyi təşəbbüs 1992-ci ilin fevral ayında İranla Türkiyə bir yerdə Dağlıq Qarabağ məsələsinin dayandırılması ilə qarşılamadır Azərbaycanlı ciddi cəhd eləmişdilər. İranın Xarici İşlər Naziri vilayəti İrəvanda oldu, Bakıda oldu, razılaşmışdılar ki, dayansın, sülh müqaviləsi imzalansın və fevral ayının 27-sində İranın Xarici İşlər Naziri Xankəndinə getməli idi, bu məsələyə nöqtə qoyulmalı idi orada. Razılaşdırılmışdı bu. Fevralın 25-ni, 26-sına keçən gecə bu hadisə törədildi. Eyni zamanda Şuşanın işğalinə bağlıdır, o müstəvidən yarışmaq lazımdır ki, artıq İran təşəbbüsünün məsələyə nöqtə qoyulurdu, amma müəyyən qüvvələr var idi və onların da hamısını hərəkətə gətirən erməni mərkəzləri idi. Onlar Şuşanın işğalinə həmin prosesi pozdular. Ona görə də Xocalıya bax bu mövqedən yarışmaq lazımdır ki, ümumi bir prosesin, ümumi bir hərbi cinayətlər zəncirinin bir halqəsi idi Xocalı. Orada elə bir dəhşətli bir qətliam törətmək istəyirdilər ki, istədilər, törətdilər ki, ondan sonra azərbaycanlılarla ermənilərin arasında barışıq mümkün olmasın. Və ondan sonraki işğalları da onlar düşünürdülər. İnsanların içərisinə, rəhmətli Vəfa Quluzadə də bu misalı tez-tez çəkirdi ki, hətta faşistlərin etmədiyini elədi ermənilər. Faşistlər hər hansı bir ərazini istər Avropada olsun, istər keçmiş SSR-in ərazisində olsun, ərazini tutduqca əhaliyə dəymirdilər, əhali qaçmurdu oradan. Qaçmağa yeri də yoxdur birincisi, o boyda, o sayda qaçqın kütləsi hara qəbul edə bilərdi. Amma həmi də nə qədər tənqid eləsələr də Alman faşistlərini, onlar tutduqları ərazilərdə yerli əhaliyə ən azından bir normal şərait yaradırlar ki, yaşasınlar, işləsinlər. Amma ermənilər Xocalını törətməklə bütün Azərbaycanlıların içərisində o xofu saldılar ki, qalsanız hamınız Xocalının tarixini yaşayacaqsınız. Ondan sonraki işğallarda bir dənə rayonda da bir Azərbaycanlılar qalmadılar. Kütləvi şəkildə rayonları tərk edərlər. Çünki bildirirlər ki, bunlar həddinə artıq vəhşidirlər və heç kəsə aman verməyəcəklər. Və Xocalının tanıtılması ilə bağlı, soyqırım tanıtılması ilə bağlı kifayət qədər işlər görülür. Amma mən hesab edirəm ki, özümüzü orada elə bir ki, orada diqqətimizi orada bağlamağa ehtiyac yoxdur ki, ay tanıdılar, ay tanımadılar. Tanısa nə olacaqdır, tanımasa nə olacaqdır? Yəni soyqırım kimi hansı aparılamayız? Sadəcə olaraq mən o taktikanı düzgün görürəm ki,
dünyaya mitinqlər vasitəsilə, müəyyən yürüşlər vasitəsilə, zal tədbirləri vasitəsilə, kitabların, broşurların, plakatların paylanması vasitəsilə dünyanı məlumatlandırırlar. Mən isə bilirəm ki, hansısa parlamentin Xocalı soyqırımı tanıdı, tanınmasının o qədər əhəmiyyəti yoxdur. Amma onların bax bu şəkildə mitinqlər və digər kütləvi aksiyalı vasitəsilə məlumatların verilməsi dünya birliyinə daha əhəmiyyətlidir. Yəni bu illərdə indi artıq proses başlayıbdır. Yəni sabah da yəqin bütün dünyada o proses geniş şəkildə gedəcəkdir. Yəni, Türkiyədə, Rusiyada, Avropada, hər yerdə artıq proseslər gedir və elə Avropa Qarabağ mitinqin keçirilməsi çox mühüm bir hadisə. Bir neçə gün bundan öncə. Bir neçə gün bundan öncə Avropa keçən də keçirilmişdi, bu il də keçirildi və izdihamlı keçdi. Bütün televiziyalar dünyanı göstərirlər onu, istərsə və diqqət çəkir. Yəni o məlumat çatır ki, nədir burada? Ona görə mən isə bilirəm ki, bax bu şəkildə məlumatlandırma aksiyalarının keçirilməsi, il boyu keçirilməsi özdə. Özdə gedir o tendensiya. Gedir, il boyu görürsən ki, müxtəlif formada Xocalı ilə bağlı, Qarabağda baş vermiş digər faciələrlə bağlı məlumatlar çatdırılır. Bu illərdə o proses gedir. Yaxşı bir, hesab edirəm ki, o məlumatlandırma baxımından ki, beynəlxalq təşkilatlar görsün. Çünki erməni də ona bir kontrol qoymağa çalışır. Bilirsiniz ki, elə həmin günü Avropa mitingi keçirilən gün ermənilər də Viyana'da. Bu, Berlində keçirilirdi bizim mitingimiz. Özdə simvolik bir yerdə. Yəni, Berlinin məşhur Brandenburg qapıları önündə, çünki Azərbaycanın 416-cı Taganrog diviziyasının girdiyi o istiqamətdə bir ərazidir o. Yəni, bu da bir simvolik məna daşıyırdı. Siz elə təxribatlara bax, erməni təxribatına da indi toxundunuz ki, Berlində bizim Azərbaycanlılar mitingi olan zaman onlar Viyana'da bir miting keçirdilər. Bu da bir təxribatın bir formasıdır. Elə mən istəyirəm toxunaq bir neçə həftə bundan öncə sosial şəbəkələrdə yayıldı bu görüntü. Tula şəhərində yerləşən muzeylərin birində Dağlıq Qarabağın və ətraf ərazinin müstəqil respublika kimi göstərilmişlər mən xəritədə. Bax, tez-tez belə bir təxribatlarla da biz rastlaşırıq. Sizə buna Azərbaycan tərəfinin cavabı kifayət qədər olurmu? Ermənilər bu istiqamətdə təkcə deyək ki, Rusiyanın ərazisində, Tulada və yaxud başqa yerdə deyil, hər yerdə təxribatlarını aparırlar. Onların bu günləri məqsədi ondan ibarətdir ki, müharibənin birinci hissəsini onlar hesab edək ki, udublar. İndi əldə etdiklərini Azərbaycan cəmiyyətinə qəbul etdirməyə çalışdılar, qanunləşdirməyə çalışdılar. Kaçaryan dovaqları bunu deyirdi. Son vaxtlar onun fikri xüsus olaraq qabardır Ermənistan mətbuatındakı. Biz əldə etdiklərimizi indi bu danışlarda qanunləşdirməliyik. Yəni, onların o xətti ona yönəlibdir. Biz də bunu başa düşərək onları neytrallaşdırmağa çalışmalıyıq. Yenə deyirəm, həmin o məlumatlandırma prosesindən gedir. Erməni bu addımı atır. Ta ki, Tulada, hansısa muzeydə, hansısa sərgidə Dağlıq Qarabağ müstəqil ərazi kimi göstərməyə çalışır. Biz də dərhal onları istəyir. Birincisi, gözləməməliyik ki, erməni hansısa təxribat eləsin, biz ona cavab verək. Yəni, müdafiə xarakterdir. Daim hücum bizim tərəfimizdən təşəbbüslər olmalıdır. Və mən yenə də birinci növbədə Rusiyanın misalında mən, çünki Rusiya təşkilatlarını daha sıx şəkildə işləyirik, orada artıq mən hesab edirəm ki, Azərbaycan diaspora təşkilatları hücum mövqeyindədirlər. Azərbaycanlılar hansısa addımı atırlar, ermənilər ona cavab vermək məcburiyyətinə qalırlar. Bu çox yaxşıdır. Amma müəyyən məqamlarda təbiidir ki, nədir, daim sən hücumdasan, o müdafiədə deyil. O da hardasa məqamda seçib hücuma keçir, hansısa bir təxribat törədir. O təxribatdan elə istifadə eləməlisən ki, erməni o təxribatı elədiyinə peşman olmalıdır. Yəni bu mirang effekti alınmalıdır ki, sən onu elədin, o tamamilə yalandır, hamı da bilir bunu, cəmiyyət də bilir. Sən onun üzərində dedin ki, mən təşəbbüs eləmədim ki, Tulada milli zəmində hansısa bir hərəkət törətməyə. Erməni eləyibdir. Müəyyən məqamlarda sən eləməlisən ki, onlar məcbur olsunlar ki, sənə cavab verməyə məcburiyyətinə qalır. Necə ki, biz orada Qarabağ mitingi keçirdik, indi bunlar ona cavab vermək üçün Viyana'da balaca bir şey keçirdilər. Heç effekti də olmadı. Bax, belə. Mən istəyərdim Azərbaycan və Ermənistan prezidentlərinin son görüşünü şərh eləyərdiniz və bu görüşdən sonra Ermənistan tərəfindən Azərbaycan, yəni Quşçu ayrımında baş verən hadisələr, son günlər artıq biz görürük şəhid xəbərləri, yaralanan hərbiçilərimiz, bu nəyin nəticəsi idi? Ola bilərmi Ermənistan tərəfi ilə bu görüşdən qəzəblənib və əvəzin bu yolla çıxmaq istəyir? Yəni, bütün deyək ki, parametrlərlə Azərbaycan öndədir. Bu aydın görsənir. Amma digər əsas parametr var ki, torbaqlarımız işğal altındadır. Biz demək ki, informasiya sayəsində də erməniləri kifayət qədər üstələyirik. Kifayət qədər erməni familiyalı Ermənistanda yaşayan hətta və yaxud Ermənistandan kənarda yaşayan erməni kifayət qədər tanınan erməni ekspertləri var ki, Azərbaycan həqiqətlərini təbliğ edirlər. Yəni, Exoyansdan tutmuş kimlərə qədər
artıq kifayət qədər fəal erməni cəmiyyətini incidən, ermənilərin o təbliğatına zərbə vuran adamlar var. Azərbaycanlıların içərisində tək-tək görürsən ki, bir-iki nəfər aradan çıxır, onu da heç kəs ciddiyə qəbul eləmir. Hamı görür ki, bunlar mənasız adamlardır. Yəni, müxtəlif deyək ki, istiqamətləri götürəndə Azərbaycan üstələyir. Amma bir dənə bizim geridə qaldığımız məsələ, uduzduğumuz məsələ və dözməli olmadığımız məsələ olur ki, torpaq hələ işğal altındadır. İndi proses ona doğru gedir, yəni Mühen debatını siz xatırlatdığınız üçün çox danışır onun ətrafında, bütün mətbuat da yazdı onun ətrafında. Mən deyərdim ki, orada Azərbaycan tərəfi özünün rəsmi mövqeyini heç nədən çəkinmədən ortaya qoydu və Azərbaycan öz mövqeyini heç nədən çəkinmədən ortaya qoyursa, bu deməkdir ki, Minsk qrupu həmsədirləri ilə bu artıq razılaşdırılmış bir mövqedir və yaxud Minsk qrupu həmsədirlərini müdafiə etdiyi bir mövqedir. Yəni, bu qənaət bundan ibarət. Çünki əgər bir olmasa, Azərbaycan danışıqları pozmuş tərəf kimi ən azından Minsk qrupu həmsədləri tərəfindən qınanardı. Deməli, orada razılaşdırılmış bir məsələdir ki, Azərbaycan da bunu rəsmi qaydada ortaya qoyur və erməni tərəfindən də o mövqeyə qarşı rəsmi bir məsələ mövqe qoyulmadı. Paşinyan da onun səviyyəsi deyil, mən bir istəyə müqayisə eləmişəm ki, o məşhur film vardı, Mimino. O Mimino'da erməni şofer deyir ki, Dilicanda açırsan ikinci, dünyada ikinci sulu gələn. Yəni, o şofer səviyyəsində özünü apardı. Bir misal da gətirdi ki, bizim Tigran verir ki, zəddən Pompey ilə müzakirə aparan, danışlar aparanda heç Azərbaycan adında bir ölkə yoxdur. Yəni, tarixdən savadı yoxdur bunun. Tarixi bilmir, bilərəkdən saxtalaşdırır tarixi. Amma eyni zamanda səviyyəsiz bir mövqe nümayiş etdirir ki, 2000 il bundan əvvəl kimsə kimləsə danışıq aparırsan, sən tarixi götür, bax gör, 2000 il ərzində bu ərzində Cənubi Qafqazda, Zaqafqaziyada erməni adında dövlət olub, yoxsa yox. Sənin özünün tarixçilərin deyirlər ki, dövlətimiz olmuyubdu bizim burada. Sən orada bir dənə Armeniya ərazi olubdur, nə olubdur, sən bunu mənasız yerə şişirdirsən. Sən dediyin o Armeniya dediyin dövrdə Azərbaycanın da ərazisində iki dənə Azərbaycan dövləti olubdur. Atropatena dövləti olubdur, Albaniya dövləti olubdur. Bu da bizim tariximizdir. Bütün dövlətlərin, millətlərin tarixində dövlətlərin adı ya sülalə ilə adlanıbdır, ya dəyişibdir. Amma mənim dövlətimdir bu, Azərbaycan-Albaniya dövləti, Azərbaycan-Atropatena dövlətidir. Sən bunu bilməlisən, bilmirsənsə danışma. Həm də o cür müqayisə etmək, yenə deyirəm, o şoferin səviyyəsində aparırsan, özü də Tigran Pompey ilə danışıq aparmırdı. Pompey gəldi, o qoşunu dağıdı, diz çökdü onun qarşısındakı, icazə ver, bu Van gölünün sahilində balaca bir dövlətimizi saxlayaq. İcazə ver bizə. Budur onu danışıq dediyinin mənası, yalvarırdı onu diz çökdü. Neysə, yəni söhbət ona getirir, onun səviyyəsinə görə mən deyirəm, o öz bir yana. Amma Paşinyan orada Ermənistanın konkret bir mövqeyini ortaya qoya bilmədi. Bugün Erməni mətbuatında diqqətlə izləyirəm. Xüsusən də müxalif yönünü onların saytlarında açıq şəkildə Paşinyana qarşı bir ironiya var, bir hücum var, bir sarkazm var ona qarşı ki, sənə mövqeyin nədən ibarəti məlum deyil. Sən orada, tutaq ki, Azərbaycan dedi ki, Dağlıq Qarabağda boşaldırmalıdır, ətrafı da boşaldırmalıdır, qayıtmalıdır, orada Azərbaycan ərazisi, Azərbaycanlı və s. bayrağıdır. Sən nə deyirsən müqabilində? Deyirsən ki, ərazi məsələsi müzakirə olunma, təhlükəsizlik məsələsi müzakirə. Nə deməkdir bu? Sən bununla nə demək istəyirsən? Yəni, təhlükəsizlik məsələsini Azərbaycan dəfələrlə deyib ki, biz ermənilər Azərbaycan ərazi bir tövrlə çərçivəsində məsələ həll olmalıdır, erməni də qalırsızlıqla təhlükəsizlə təminat veririk. Yəni, özü də bilmədən məntiqsiz mövqe ortaya qoyur. Çünki konkret mövqeyi ortaya qoya bilmir. Çünki Minsk həmsədirləri baxılaraq orada, bağlı qapılar arxasında elə erməni ekspertlərindən biri yazmışdı ki, görün, açıq şəkildə, kamera qarşısında Paşinyan Azərbaycanın rəhbəri qarşısında nə günə düşdü? Görün, kulis arxasında, pərdə arxasında, bağlı qapıların arxasında o nə cür vəziyyətdə düşür? Hələ burada açıqda biraz özünü qorumağa çalışırdı.